Məhəmməd Pişnamazadə 1853-cü il may ayının 15-də Gəncə şəhərində ruhani ailəsində anadan olub. İlk təhsilini Gəncə mədrəsəsində alır, sonra isə ali ruhani təhsili almaq üçün Təbrizə göndərilir. 1883-cü ildə Təbrizdə təhsilini başa vurur, Tiflisə gələrək şəhadətnamə alır. Pişnamazadə bir müddət sonra Gəncə Cümə Məscidinə axund təyin olunur. Burada savadlı və bacarıqlı ruhani kimi hörmət qazanır. 1893-cü ildə Tiflis Vilayət Ruhani Məclisinin üzvü seçilir. 2 il sonra Gəncə Vilayət Ruhani Məclisinin sədri təyin olunur. Təsəvvür edin ki, bütün Gəncədə Molla Məhəmməd Pişnamazadə xüsusi bir kampaniya keçirir. Bu kampaniyada xalqdan ianələr toplanır. Kim nəyi bacarırsa bəxşişlər edilir. Ən böyük bəxşişi də Molla Məhəmməd Pişnamazadənin özü edir və özü şəxsən bunları toplayaraq Qarabağ əhlinə göndərir ki, onlar ermənilərdən həm müdafiə olsunlar, həm evlərini bərpa etsinlər. Qısa zaman sonra Məhəmməd Pişnamazadənin evində axtarış aparılır. Onun otağında Difahi Partiyasına məxsus sənədlər ələ keçirilir. Axund ikinci dəfə həbsə alınıb, Kazana sürgün edilir. 1909-cu ildə Axundun sürgün vaxtı bitdiyindən o Tiflisə köçür və həmin il iyulun 20-sində Qafqaz müsəlmanları Şiyə Ruhani İdarəsinin sədri seçilir. Difahi İslami bir addır. Yəni, müdafiə, ərəb adıdır. Məhz ola bilsin ki, yəni, bu yönümdən də ola bilər ki, məsələn, bu şəxs məhz difai təşkilatının Gəncə şöbəsində sədrliyi etmişdir. Amma müəyyən, məsələn, tarixçilər qeyd edir ki, həm Pişnamazadə sədr olmuşdu, həm də Ələkbər bəy Rəfi bəyli sədr olmuşdu. Və hər iki şəxsin də təbii ki, böyük nüfuzu var idi o dövrdə Gəncədə. 1918-ci il may ayının 28-də Tiflisdə Milli Şura Azərbaycan Xalq Cümhuriyyətinin yarandığını bəyan edir. 1920-ci ilin 28 aprelində isə Bolşeviklər Azərbaycanı işğal edirlər. Məhəmməd Pişnamazadə Şura adı ilə gələn rusların təqibinə məruz qalır və çox keçmir ki, həbs olunur. 1937-ci ildə 84 yaşında isə vəfat edir və Gəncədə İmamzadə qəbristanlığında dəfn olunur.